Fransanın məşhur France24.com saytı Dağlı Qarabağdan xüsusi reportaj hazırlayıb. Güya yazıq ermənilərin hallarına acıdıqlarını açıq şəkildə nümayiş etdirən TV qeyd edir ki, ötən il sentyabrın sonlarında Azərbaycan Dağlıq Qarabağda ildırım sürətli müharibə həyata keçirib. Cəmi 6 həftə ərzində ermənilərin üstünlük təşkil etdiyi anklav sarsıdıcı məğlubiyyətlə üzləşib və əlində saxladığı ərazinin böyük bir hissəsini itirib. Kanalın bölgəyə elzam etdiyi jurnalistlər belə dəhşətli travma yaşamış insanların qarşılaşdıqları acı və ağrıların öhdəsindən necə gəldiklərini, tərəflər arasında atəşkəsə nail olan Rusiyanın bölgədəki rolunun nədən ibarət olması kimi suallara cavab tapmağa çalışıb. Reportajdan öncə aparıcının sualına cavab verən jurnalist gileylənir ki, Rusiya sülh məramlıları Dağlı Qarabağ bölgəsinə Ermənistan ərazisindən daxil olmağa çalışan qərb mediası mənsublarının əraziyə girişinə çətinlik yaradır. Reportaj zamanı Xankəndinin mərkəzi küçəsində lentə alınmış kadrlar diqqət çəkir. Müharibə zamanı Azərbaycan ordusu tərəfindən məhv edilmiş erməni silahlılarının fotoları vurulmuş divarın qarşısında xeyli adam var. Fotoların yağışdan qorunması üçün divara salafandan pərdə çəkilib. Bir qız deyir ki, bu müharibədə çox sayda gənclər öldürüldü. Həm də biz müharibədə məğlub olduq. Fransız jurnalistlər ermənilərin məğlubiyyətini Türkiyənin Azərbaycana hərbi dəstəyi ilə izah edirlər. Jurnalistə müsahibə verən özünü qondarma rejimin rəsmisi kimi təqdim edən şəxs deyir ki, hər 25-30 ildən bir ermənilərlə türklər arasında müharibə olur. Düşmənlə növbəti müharibəyə hazırlaşmaq lazımdır. Maraqlıdır ki, jurnalistlərlə danışan ermənilər hər dəfə türk ifadəsi işlədirlər. Müsahibə verən ermənilərdən biri deyir ki, hər tərəf türklərdir. Hara baxırıq, türkləri görürük. Heç vaxt ağlımıza gəlməzdi ki, türklər gəlib bu yerlərə çıxa bilərlər. Jurnalist sonda izah etməli olur ki, ermənilər azərbaycanlılara da türk deyir. Onlar üçün Türkiyə türkləri ilə Azərbaycan türkləri arasında elə bir fərq yoxdur. Başqa bir erməni isə Rusiya sülh məramlılarından razılıq edir. Deyir ki, onlar bizim təhlükəsizliyimizin təminatçısıdır. Onlar gedəndən sonra nə olacağı isə bəlli deyil. Yerli erməni din xadimi isə bildirir ki, bu dini müharibə deyil. Təəssüf ki, biz düşmən xalqların əhatəsində yaşayırıq. Reportajda qeyd olunur ki, Azərbaycan türkcə danışan müsəlman xalqdır. Türkiyə və Azərbaycanda deyirlər ki, biz iki dövlətik, amma bir millətik. Reportajda Türkiyə prezidentinin 2-ci Qarabağ müharibəsində tutduğu kəskin mövqedən də bəhs olunur. Bildirilir ki, Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan tezliklə Azərbaycanda səfərdə olacaq. Onun Azərbaycan ordusu tərəfindən işğaldan azad edilmiş ərazilərə səfəri nəzərdə tutulub. Reportaj zamanı qarşı-qarşıya asılmış erməni və Azərbaycan bayraqları da aydın görünür. Fransa televiziyasının hazırladığı reportajda ən çox diqqət çəkən isə o idi ki, ermənilər Azərbaycan haqqında danışarkən davamlı şəkildə düşmən ifadəsi işlədirlər. Ermənilərin son dərəcə məyus durumda olduğu isə aydın görünür. Rəsmi İrəvan da, revanşist qüvvələr də, elə onların arxasında dayanan havadarlar da başa düşməlidirlər ki, Azərbaycanı yenidən dəmir yumruğunu işə salmaq məcburiyyətində qoya bilərlər. Ermənistanın kapitulyasiya aktı kimi qəbul edilən 10 noyabr bəyanatından sonra sənədin müddəalarını yerinə yetirmək əvəzinə təxribatlarından, revanşist açıqlamalarından bir an olsun belə əl çəkməyən Ermənistanın dairələri yeni reallıqlarla barışmaq əvəzinə bu addımlarla aranı yenidən qarışdırmağa, super gücləri regiondakı vəziyyətə müdaxilə etməyə sövq etmək üçün əllərindən gələni edirlər. Azərbaycan isə hələ ki düşmənin vəziyyətdən düzgün nəticə çıxaracağına, xülyalarında qurduqları məğlub edilməz armada böyük Ermənistan ideologiyalarının sadəcə mit, sabun köpüyündən başqa bir şey olmadığını anlayacağına ümid bəsləyir. Əks halda növbəti ağır və öldürücü zərbə qaçılmaz olacaq. Necə ki 27 sentyabra kimi Azərbaycan eyni səbri göstərirdi. Lakin bardağı daşıran son damla istənilən an baş verə bilər. Ermənistan hərbi siyasi rəhbərliyi, müxtəlif dairələr vəziyyəti düzgün qiymətləndirməzsə, olub qalan varlıqlar da sual altına düşəcək. Azərbaycan Ermənistana qaçtutdu oynamağı dayandırıb bəyanatın müddəalarını icra etmək üçün vaxt verib. Əks təqdirdə hər şey dayandığı yerdən davam edəcək.